Mən Azərbaycanlıyam. Hörmətli xanımlar və cənablar, 71 kiloqram çəki dərəcəsində ringdə döyüşləri yaxından idarə edir. Beynəlxalq dərəcəli hakim, referee Anar Məmmədov. Birinci round. ...71 kilogram çeki dərəcəsində Azərbaycan komandasının 5-ci finalçısı Ramal Aslanov və onun rəqibi Bakıtbek Şimtemir Qazaxıstan komandası. Bu Qazaxıstan komandasının artıq ikinci finalçısıdır. Bir qədər əvvəl ən yüngül çəki dərəcəsində Nurken Tulegenov Azərbaycan komandasının üzvü Anar Məmmədova xal hesabı ilə uduzaraq gümüş mükafatın sahibi olmuşdu. İndi isə Qazaxıstanın daha bir idmançısı finalda mübarizə aparır. Qeyd edim ki, ümumiyyətlə, bu komandanın 3 idmançısı finala vəsiyə qazanıb və yarışların sonuncu döyüşündə komandanın daha bir nümayəndəsi Zaxar Varabey, Qırğızıstan idmançısı Quvan Əbdürəhimovla üz-üzə gələcək. Hələlik, birinci raundda hər iki idmançı bir-birinə layiq rəqib olduğunu göstərir. Qazaxıstan idmançısı rəqibi ilə müqayisədə bir qədər uca boydu və bu amildən o istifadə edə bilər. Onun uca boy olması ayaq zərbələrini endirməyə və rəqibini məsafədə saxlamağa imkan yarada bilər. Amma hiss olunur ki, Ramal Aslanov da bu amilə diqqət yetirir və ona görə də çox tez-tez məsafəni qısaltmağa çalışır. Budur, yenə də o rəqibinin üstünə doğru yeriyir və istər əl, istərsə də ayaq zərbələrini bir-birinin ardınca tətbiq eləməyə çalışır. Və Bakıtbek Şimtemir üçün belə bir döyüş üslubuna uyğunlaşmaq o qədər də asan deyil. Açıq-aşkar görünür ki, Ramal Aslanov belə bir mübarizə üslubu ilə rəqibinin də döyüş tərzinə əhəmiyyətli dərəcədə təsir göstərə, onu öz iradəsinə tabi etdirməyə imkan verir. Yenə də Ramal Aslanov güclü zərbələr indirir və hakim döyüşü dərhal saxlayır. Knockdown. Bakıtbek Şimtemir bu vəziyyətdə müdafiə olunmaq iqtidarında deyildi və Ramal Aslanov da məqamı çox yaxşı tuta bildi. Və indi belə demək olar ki, Qazaxıstan idmançısını bəlkə də daha
kəskin hücumdan, rəqibinin çox sarsıdıcı zərbələrindən Singin vurulması və fasilənin elan olunması xilas etdi. Ramal Aslanov artıq rəqibinin obrazlı şəkildə desək, gözünün odunu almışdı və onu ringin kanatlarına doğru sıxışdıraraq çox güclü zərbələr indirə bilmişdi. Və bu da mübarizənin taleyini həll etməyə də imkan verə bilərdi. Budur, bu məqamın təkrarına diqqət yetirin. Yaxın məsafədə şəpəki zərbələr Bakıbek Şintemirə çox ağır sarsıdıcı təsir göstərdi. Budur. Və əlbəttə, indi belə demək olar ki, Azərbaycan kickboksu fasilədən sonra da elə bu üslubda döyüşünü davam etdirməyə çalışacaq. O artıq Bakıbek Şintemirin müdafiəsində zəif cəhətləri müəyyənləşdirə bilib və burada ilk növbədə bir məqamı qeyd eləmək lazımdır. Ramal Aslanov mümkün qədər qısa məsafədə döyüşü davam etdirməlidir. Uzaq məsafədə Bakıbek Şintemir ayaq zərbələri ilə rəqibini bir qədər geri çəkilməyə məcbur edə bilir budur. Bəzən hətta belə bir imkan olmayanda da Qazaxıstan idmançısı ayaq zərbələri ilə Ramal Aslanovu geri çəkilməyə məcbur eləməyə çalışır. Hiss edir ki, orta və yaxın məsafədə onun əl zərbələri çox tutarlı, çox sarsıdıcı alınır. Yenə də Ramal Aslanov hücumdadır və Azərbaycan idmançısı fiziki hazırlıq baxımından olduqca yaxşı təsir bağışlayır. Onun əzərəli qolları sanki yay kimi açılır və bu zaman Azərbaycan kickboksçusu qollarını axıra qədər açmaqla rəqibinə çox güclü, tutarlı zərbələr endirməyə müvəffəq olur. Və indi Bakıbek Şintemir çox tez-tez klinç vəziyyətinə girməli olur. Bu yolla rəqibinin hücumlarından yayınmağa çalışır. Amma Ramal Aslanov indi zərbə vurarkən müvazinətini itirdi və hakim bilir ki, bu təbii ki, knockdown deyil, döyüş davam etdirilməlidir. Amma bir qədər əvvəl də Elşən müəllimini qeyd elədiyi kimi, əlbəttə idmançılar, budur, indi növbə Bakıbek Şintemirindir. Xüsusilə də peşəkar kickboksçular belə məqamlarda müvazinətini itirməməli və daim hücuma hazır vəziyyətdə olmalı, təbii ki, eyni zamanda da rəqiblərinin hər bir zərbəsinə hazır olmalıdırlar. Amma müvazinətini itirən və ringə yıxılan idmançılar rəqibin də çox asan bir hədəfinə çevrilə bilərlər. Yenə də klinç vəziyyəti yaranır. Bakıbek Şintemir yaxın məsafədə başını xeyli aşağı əymişdi və buna görə də referi ona şifahi xəbərdarlıq edir. Bu yolla Qazaxıstan idmançısı bəli, rəqibinin hücumundan yayınmağa müvəffəq olur. Bu da əlbəttə kickboksçuların xırda kərəklərindən biridir. Burada hər bir vasitə yaxşıdır, tək ki, qələbə olsun. İkinci raundda mübarizənin tempi bir qədər aşağı düşüb və qeyd edim ki, birinci raundda Azərbaycan kickboksçusunun qazandığı üstünlük indi ümumi qələbə üçün də kifayət edə bilər. Hiss olunur ki, Ramal Aslanov tədricən yorulmağa başlayır. Əlbəttə, birinci raundda bütün qüvvəsini hücuma, zərbələrə sərf etməsi, üstünlük qazanmağa çalışması indi öz təsirini göstərməyə başlayır. İkinci raundun fraqmentlərin təkrarını görürsünüz. Ramal Aslanov. Bəli, bu raundda Qazaxıstan idmançısı ilə müqayisədə yenə də yaxşı təsir bağışlayırdı, amma onun üstünlüyü birinci raundda olduğu qədər də böyük deyildi. Bununla belə
Ümumi hesabda yenə də Azərbaycan kickboksçusu qalib gəlir və bu da o demək ki, indi biz 5-ci kickboksçumuzu da fəxri kürsünü qələbə ilə tərk edən görə bilərik. 3-cü raund başlanır. Qeyd edim ki, Ramal Aslanovun 25 yaşı var. Azərbaycan çempionatlarında 10 dəfə qızıl medalın sahibi olub. Dünya birinciliklərində 3 dəfə qızıl medala layiq görülüb və Avropa çempionatında da müvəffəqiyyət qazanıb. Peşəkar ringdə 31 döyüş keçirib, 28 qələbə qazanıb. 9 dəfə rəqiblərini nokautla məğlubiyyətə uğradıb. Bəli, birinci raunddakı vəziyyət indi təkrar oluna bilərdi. Ramal Aslanov yenə də şəpəki zərbələrlə rəqibini ringin kanatlarına sıxışdırmışdı. Baxıtbek Şintemir yenə də iki qat olaraq rəqibinin hücumlarından yayınmağa, özünü bir təhər qorumağa çalışırdı. Amma Ramal Aslanov hücumunu davam etdirə bilmədi. Bununla belə, ümumən döyüş Azərbaycan kickboksçusunun üstünlüyü şəraitində keçir və qalib gəlmək üçün də elə bu kifayətdir. Baxıtbek Şintemir isə doğrudur, indi zərbə indirir, həm əl, həm də ayaq fəndlərini tətbiq eləməyə çalışır, lakin bunlar çox ötəri, zəif bir təsir bağışlayır. Ramal Aslanovun vurduğu zərbələrlə müqayisədə bunlar o qədər də tutarlı deyil. Azərbaycan idmançısı yenə də hücumdadır və indi o bir neçə dəqiq zərbə, daha doğrusu zərbələr seriyası ilə rəqibini yenə də knockdowna sala bilərdi, amma indi onun sağ əllə vurduğu düzünə zərbə Qazaxıstanda iki boksçuna daha bir təsir göstərir, amma Baxıtbek Şintemir hər halda özünü toplayaraq mübarizəni davam etdirməyə nail olur. Diz zərbəsi də çox tutarlı alınır. Ümumiyyətlə, kickboks yarışlarında diz zərbələri olduqca təhlükəli sayılır və elə bir belə zərbə döyüşün taleyini həll eləməyə qadirdir. Amma artıq Ramal Aslanov mübarizənin taleyini demək olar ki, birinci raundda həll eləmişdi və o Hakimlər indi protokolları referiyə təqdim edirlər. Beləliklə, Azərbaycan idmançısı Ramal Aslanovu Hörmətli xanımlar və cənablar, 71 kiloqram çəki dərəcəsində izlədiyiniz döyüşün qalibi hakimlərin tək tərəfli qərarı ilə Azərbaycan təmsilçisi Lord Ramal Aslanov
71 kilogram çəki dərəcəsində qalibləri mükafatlandırmaq üçün ringə dəvət olunur. Azərbaycan Kickboksin Federasiyasının prezidenti, millət vəkili cənab Adil Əliyev və Okuklu Holding prezidenti Yılmaz Okuklu. Və 71 kilogram çəki dərəcəsində qızıl medalın qalibi Azərbaycan təmsilçisi Lord Roman Aslanov. Belə ilə xanımlar və cənablar, dərhal keçid alırıq 80.